kanala abone olmalı ve bildirişler açmayı unutma. Eren titan formasına dönüştü ve deşiği bağladı. Ama aynı vaxta insanlara kömək edən titanın varlığı publik divarların daxilində yaşayan insanları dəhşətə gətirdi. Ona görə də Ereni verdilər Levinin əlinə. Türkün məsəli ki, Levi, bu sənin çubuşun, indən sonra bunun davranışını idarə elə. Və beləliklə bizim quldarlıq dövrümüz başladı. Bizim yox Erenin, çünki biz Eren deyilik. Yaxşı ki Eren deyilik. Eren yerində olmaq istəməzdi. Heç. Hər kəsə salam. Mən Septem. Attack on Titans animesini baxıb bitirmişəm, mangasını oxuyub oxutarmışam. Və sizə Attack on Titans interaktiv oyununu, interaktiv hekayəsini təqdim edirəm. Daha doğrusu oyunu. Bu mərhələ, bu səhnədə Eren'i eşek kimi çırpırlar, ona görə görmüşsünüz də artıq, bunu keçirəm gedir. Nəsə, qız şokda da, qız belə vəziyyəti yaxşı deyil. Amma sakitləşdirdim. Oğraşdı, sakitləşdirdim. Dəyən görüm, mən indi bu insandan aramı yaxşılaşdırmağa çalışıram, bu kimdir? Ay, yalla, balaca, o şey. Qızı tərəf, mən bunları neynirəm? Bunlarla dostlaşmağı neynirəm mən? Nəyimə lazımdır? Qoy rədd olum, gedim, ölüm, nə qayrım? Hə, qayıtdıq trosta. Aha. Ah, qıza bax, hə. Hə, sən olub. Xancı. Yarını? Uhuhuhu, davay getdik. Getdik, nə pox yediysə yey. Səbirsizlənirəm pox yemək üçün. Bu cübbulu gədər Levidir, leytinant. Leytinant! Bizim məqsədimiz yeri qalan o divara bağladıq deşiyi divarı. Ona görə də daxildə titanlar qalıb. Bizim məqsədimiz o daxildəki titanları hamısını məhv eləmək divar çərçivəsində. Yenə mənə şey əvəzində, silah əvəzində gülləni veriblər. Sənin an... bunun baxışına bax, baxışına bax. Xiyar gədə xiyar. Sən gözlə. Bak bu başka mesele, bak bu başka mesele. Nala o ağacı yalır ha, niye ağacı yalırsan amıq? Nala ben burada hardan tutun bak. Buna bak götümü yere sürtü sürtü gedirəm. Bak bu sahədə, açıq sahədə mən necə oynayım bak. Bak bak bu nədir, bak bu nə ərazidir amıq. Bu cübbulunu mənə saxlamışsınız. Hay Allah, nə balaca dala bu. Bu nə dala? Bu hara, amıq, hara çıxırsan? Filfil o hara çıxırsan? Yenicə nə düzəltdirməmişik buranı. Ədi hancı, sox çifədə, nə olar? Titan bunu tutur, hancı kayf alır. Anormalın yekəsidir hancı. Hancı bilirsiniz o hansıdır, o bizi komandaya alan qız var ya, uzun saç. Davay, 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 bunu boynun arxasında vur. Ay, sağ ol. 20 dənə titan öldürdüm, mən neymişəm, Hamısını qırmasaq da olar. Bizdə xəritədə seçilmiş titanlar var, onları qırmalıyıq. Bax, məhz anormallara bax, tullana bilənləri. Gözlə, sən o tullanan yerlərini mən qıracam, gözlə. Salam. Deməli bizim məqsədimiz buradakı titanlar hamısını qırıb və buradakı baza yoxdur. Buradakı bazanı düz qoş eləməkdir. Biz düz qoş elədiyimiz yerdə gəldi bu cındırlar çıxdı bizim qarşımıza. Baxın bir dənə, baxın, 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 baxın. Yanan titanlar. Bax, biz də gəldik Levi ilə şıq şıq şıq. Və məhv elədik. Məhv oldu? Yox, olmadı. Cındıra bax. Ola, bu nə muskulludur, ola. Bu niyə belə muskulludur, Ala, utandım, buna baxıb. Cındıra bax, elə durub ki, mən onu doğraya bilmirəm. Və mən bu xiyarını ağarım, bu adam özünü bərpa eləyir. Bu xiyar özünü bərpa eləyir. Ən güclü döyüşçülərimi atmışam ortaya, yenə də bu adam özünü bərpa elədi. Adam da deyilir, titandır. Nə bax, bayaqdan ağını doğrayıram, ölmür, heç nə olmur. Qazım da qutarıb, lezvalarım da qutarıb, belə, mən də deyirəm, bu niyə belə eləyir? Gözdə sənin ayaqlarını kəsəcəm mən, gözdə.
Hə, indi davay qaç. İndi get. İndi yeri. İndi götüm var yeri. Vso, utduq. Bunu öldürdük. Gedək qabaqda bir dənə də ondan var. Bula, bunlar nədir la? Aya, bunların bicepsinə bax. Xiyara bax, nə tər bədənlidir. Elə bil yaya hazırlaşıb. Qəşəy, 11.000. Davay, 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 səndən doğrayaq bunu. Davay, getdi. Qəşəy, qəşəy, bunu tez öldürdük. Bu yekəydi, problem balacalarlandı. Ooo, bilsiz bizə nələr düzəldi? Bizə nələr icazə verirlər? Bizə icazə verirlər ki, öz karakterimizi dəyişə bilək. Uy bilə, yox, başım bu qədər bir yekə deyil. Tors, ooo, bədənim şey eləyək. Qollu bir şey eləyək, bunu ayaqlı bir şey eləyək. Ohoho, kaçok elədik. O titanlara baxandan sonra mən tanıdım, ona görə istəyirəm dəyişəm özümü. Mən maraqlı saç düzümü lazımdır bizə. Ohoho, gör nə qəşəkdir bu. Şeytan deyir, ağ elə, maraqlı olsun. Özdə elə belə ağ yox, yox, bu ağ deyil. Bax, belə bir şey eləyək. Ax, o, epik döyüşçü eləyək özümüzdən, ha? Məncə bu baxış zordur. Sadəcə bunun rəngini dəyişmək olacaq. Bax, o, kayf, kayf, kayf. Qaşlara bax. Yox, bu yox, belə yox. Qaşlara bax. Burun. Burun da zordur, bu da zordur. Ağız, bu da zordur. Dəri. Ooo, kayf, kayf, kayf. Jaketin rəngini dəyişmək olur. Gəl, onda daxili paltanın rəngini başqa eləyək. Va belə olsun. Ox, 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 kayf, kayf. Qəşəy, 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 qəşəy. Bunu da eləyirik, gözlüyün görə burada başqa nə seçmək olur. Göz bandı. Levinin o ağzını silmək üçün dəsmalı. Bandan... Açqı, yox. Bu qəşək görünür, amma yox. Monokul nədə ala? Bu nə? Harry Potter nədə ala? Çox cool oldu bu. Gəl belə olsun, ha? Gəl belə olsun. Bizə baxın, görün nə cool karakter olduq. Davaya, rədd olduq, görün burdan. Hancıdan yekə olduq, buna bax. Sağ ol, Triginta, kömək elədiyin üçün bizə hər şeydə. Yeni, komandərin otağına girə bilərsən, ofisə girə bilərsən, meeting rooma girə bilərsən. Bu nədir? Nə varım səndən? Buna bax, boy fərqinə bax. Ala, mən bunların hamısından yekə oldum, buna bax. Mən bunların hamısından yekəyəm, bu cıbbılıya bax. Kimə xod eləyirdin, Hekayəyə görə, hekayəyə görə, bizim baş qəhrəman ölür. Yəni, biz artıq ölmüşük. Biz belə bəzənməyimizə, bədənli olmamıza baxma. Biz ölürük. Sadəcə olaraq bizim gündəliyi tapırlar. Biz ölənə qədər müəyyən bir hadisələrdən keçirik. Nə biləm, Erendi, o birisi o Bespantovlar komandasından bir yerdə. Siz nəyə gülürəm? Real həyatda da belə vəziyyətdə. Yəni, aşağıdan yuxarı baxır adamların çoxu mənə. Karakteri burada belə eləmişəm, ləzzət eləyir. Plus bir reallıq. Realizm. Hamısına yekəyəmi. Deməli, tema nədir? Bu xiyar bizə zəhlədi ki, sən artıq bizim bir üzvümüzsən deyə. Allah, buna bax, hamısı balaca deyə, buna bax. Bu nə dala? Mən titan oldum bunların arasında. Buna... Bu nədə? Nə eləmişəm ala karakterə, buna bax. Bir dənə ayağım görünə... Bunlara bax, bunlara bax, Allah, buna bax. Oyuncum yerləşmir ekrana. Oyun məni bir var yox şey elətdirdi mənə, yəni tapşırıq onu elə, bunu elə, nəhayət ki, gəlin mən bu zibil xanaya gəlim, çıxım, nədir, nədir, Erenlə biraz dostlaşa bilim. Nəyə inirəm? Buna bax, hamısı dıqana dıqana, hamısı balaca balaca. Rəxid qalıblar hamısı. Erən sözünü deyəmir. Nəysə, dostlaşdım bu xiyarla. Mənə nə verir bundan dostlaşmaq? Qəşək.
Nə versəm? Aha, nəsə təzə güc verdi mənə. Burası hələ bilmirəm nə gücü. Bu balacaların yanında özümü pis hiss eləyirəm. Nə baxın. Hamısı dıqana dıqana. Levi vabşe, Levi mənim yanımda buna bax, uşaq oxşuyur. Aa, bu missiyanın məqsədi titan tutmaqdır. Burası da, birinci mən dəyişim, ay sağ ol, ay sağ ol, mənə güllə lazım deyil. Mənim oyuncumun birdən priest tutuğu tutdu, dayandı başladı ürəyə ağırmağa. Bilmirəm niyə. Gəl bunu ayağını doğrayaq, material var ayağında. Bu yıxılsın yerə, bunun boynunun arxasını vuraq. Burası da mən niyə götürməmi uçdum. Qolunu da kəsək dura bilməsin. Vav. Gəl, davay. Şart, gör nə qəşə boynunu qoydu. İki septim, gəl vur, gəl doğra məni. Animeyə baxacaq insanlara çox rahat şəkildə deyə bilərəm ki, bu Petranı görürsünüz. Petranı heç kim yeməyəcək. Hancıya bax, hancı konkret başı xarab deyil. Çıxıb titanları diri-diri tutmağa. Burada titanlar adamları yiyir. Bu titan tutmaq istəyir. Davay. Doğra bunu. Şart. Bir də nəsə qaldı burada. O da qalanın içində orada eşələnir öz üçün. Ona bax. Lego qalasının içində oyuncaq qoymuşsan elə bil va. Zubbuluymuş ha bu da. Mən də deyirəm ciddi bir şeydir. Şö, bu da getdi. Aa, deyir o bu balaca qananı tut. Mən necə tutum? Aha, tutduq bunu. Aha, tutduq, ala bunu. Buna bax, tutduq, apardıq. Necə oldu bu? Tutduq. Deyir, 7 metrlik titan istəyirəm. Məzələnsən? Ala, mən 7 metrlik sənə titan hardan alım? Gərək onun ətrafındakıları qıraq. Çünki o mane olur, o birçilər. Ona bax. Davay, tut bu xiyarı. Vso, ikincini də tutduq. Ayaqlarını qırmaq lazım idi, birinci sonra tutmaq. İki dənə titan tutduq. Ki hancı eksperiment apara bilsin, ona bax gör nə sevinir, sifatına bax. Uhu, deyə. Bu bir. Hamilə erkək titan öldürüldü, bu bir. Ay bilə, o nə pisdə, sifatına baxın onun. Bilə, nə pisdə ala. Davay, bunda yiyib, bunda yiyib, yiyinə də öldür. Bu iki. Sonra, kimsə öldü ala. Bilə, qız öldü, kimsə yedilər orada. Ay, əsəbləşmə. Əsəb, bırax, bırax. Bırax, al sən, orta barmağını doğradım sən. İndi orta barmaq göstərəməyəsən, eşkimi. Bax, çox pis yerdə dalaşırıq. Ağaclar bir tərəfdən mane olur, buna. Digər tərəfdə mən heç ardan yapışa bilmirəm. Aha, bunun bir qolunu kəsdi. Ağzından da... Gəldi, ay, üstümdən keçdi. Gəldi, üstümdən keçdi. Cındıra boğayı. Uy, bülə, canlı titan tutduq. Xiyar, sən onlardan birisən, də elə. Eksperiment aparmaq istəyir hancıdır. Gəl onları gün ışığından məhrum eləyək. Çünki titanlar bilirsiniz də gündən enerji alır, gün olmayanda yatırlar. Qaranlıqda tərpənə bilmirlər. Ad qoyur, hələ titanlara ad qoyur bu xiyar qızı.